Salam, sizinlə Aqil Rəhimovdur. Bu sujetdə mən sizə instinktiv manevr etmə haqqında danışmaq istəyirəm. İndi sağımda mənim maşın. Yanıb, bax, bax, görsədirəm. Bu maşın gör, neyəcək? İndi dönmə ışıqlarsız məni kəsəcək. Bax, gördünüz? Bax, bu instinktiv manevr etmədir. Yəni, o neyəməli idi? Dönmə ışıqları yandırmalı idi, məni buraxmalı idi. Amma mənim yanımda svetofora gələndə mən hiss elədim ki, hövsələsi sürücüdür. Və sürücülərin çoxsunda maşının qabağında problem olduqda o dəqiqə sola və ya sağa olaraq instinktiv sükandan manevr edirlər. Və bu zaman siz özünüzü qorumalısınız. Bir saniyə səbir basdım və o instinktiv manevr edib mənim həyatımdan çıxdı, getdi. Yəni belə sürücüləri buraxın getsin, həyatınızdan çıxıb getsin. Zəhərə döndərməsin sizin həyatınızı. Diqqətinizə görə sağ olun.